Salam izləyicilər. Bu videoda buxar mələ gəlmə və buxarlanma, kondensasiya, yəni doyan doymayan buxar mövzusuna aid olan, həmçinin də səthi gəlmə qüvvəsi, bəş cisimlərin xassələrinə aid olan 12 sualın izahını verəcəm. Bilirsiniz ki, bura qədər olan mövzulardan qəbula düşənlərin hər birini izah etmişəm və bunların, bu sualların qəbula düşmək ehtimalı çoxdur. Ona görə də diqqətlə izləməyiniz lazımdır. 1-ci sual Havanın temperaturu dəyişmədən ondakı su buxarının konsentrasiyasını 2 dəfə artırdıqda nisbi rütubət necə dəyişər? Nisbi rütubətin düsturunu yazsaq, deməli fi bərabərdir ro bölünsün ro 0 vurulsun 100dür. Temperatur dəyişmirsə, bu o deməkdir ki, deməli ro 0 dəyişmir. Yəni doymuş buxar yalnız temperatordan asılıdır. Yəni ro 0 bərabərdir konstant yazırıq. Və konsentrasiya ilə sıxlıq arasında əlaqə qursaq ro = m0 n-dir və yaxud n = ro / m0. Bu səbəbdən də əgər biz konsentrasiyanı 2 dəfə artırıqsa, deməli sıxlıq da 2 dəfə artır. Sıxlıq 2 dəfə artdığına görə nisbi rütubət də 2 dəfə artar. Çünki nisbi rütubət havadakı buxarın sıxlığı ilə düz mütənasibdir. İkinci sual Qovə diaqramında doymuş su buxarının halının dəyişməsi təsvir edilmişdir. AB keçid zamanı doymuş buxarın temperaturu və kütləsi necə dəyişər? Doymuş buxarın sıxlığı, təzyiqi və konsentrasiyası yalnız temperatordan asılıdır. Həcmdən asılı deyil. AB-də fəkil verilsə r = konstantdır. Sıxlıq sabitdirsə, deməli temperatur sabittir. Yəni proses izotermikdir. Buna görə də temperatur dəyişməz. Amma prosesə baxırıq, həcm artır. M = ρV düsturundan sıxlıq sabittir. Həcm artarsa, deməli doymuş buxarın kütləsi də artar. Cavab dəyişməz və artar. Deməli, sıxlıq sabit olduğuna görə biz doymuş buxarın temperaturu sabit götürdük, çünki sıxlıqla temperatur bir-birindən asılıdır. Temperatur sabit olmasa, sıxlıq sabit olmaz. Və həcm artdığına görə buxarın kütləsinin artır götürülür. 3-cü sual. Diaqramda doyan su buxarı üzərində gedən proses göstərilmişdir. Yəni proses izotermik sıxılma. Və doyan buxarda izotermik sıxılma temperatur sabitdir, həcm azalır. Prosesi göstərilmişdir. Diaqramda hansı bu prosesə uyğun gəlir? Deməli, əgər həcm azalırsa doymuş buxarın kütləsi də azalır çünki buxar mayeləşir. Bu səbəbdən elə eyni qrafiki çəkəcəyik. Yəni 1-dən 2-yə qrafiki V ilə T-nin qrafiki eyni olacaq. Temperatur sabitdir, doymuş buxarın kütləsi azalır. Bu da deməli ə variantı yoxdur. Yəni eyni qrafik. Heç bir fərqi yoxdur. Çünki temperatur sabit olanda doymuş buxarın yuxarıdan da yazdığı kimi sıxlığı sabittir və həcm azalırsa kütlə də azalır. 4-cü sual. Hansı ifadələr doğrudur? Havdadakı su buxarının izoxor soyumasının əsasna doyan buxara çevrildiyi temperatur şey nöqtəsi adlanır. Bir doğrudur və yaxud havdadakı su buxarının doymamış haldan doymuş hala keçdiyi nöqtədir şey nöqtəsi. Doyan və doymamış buxar arasından fiziki fərqlərin yox olduğu temperatur şəh şey nöqtəsi adlanır. Yanlışdır. Bu böhran nöqtəsidir. Maye ilə doyan buxar arasındakı fiziki fərqin yox olduğu temperatur şəh şey nöqtəsi adlanır. Yanlışdır. Böhran temperaturu və yuxarı temperaturda buxarın doyan buxara çevrildiyi temperatur şəh şey nöqtəsi adlanır. Deməli, doyan və doymamış buxar arasında fiziki fərqin yox olduğu temperatur şəh şey nöqtəsi adlanır ha bu əksində 2 doğrudur. Mən maye kimi oxumuşdum bunu. 1 və 2 doğrudur. Çünki havadakı su buxarının izoxor soyumasının nəticəsində doyum buxarına çevrildiyi, yəni doymayandan doyana çevrildiyi şəy nöqtəsidir. Həmçinin şəy nöqtəsində doyan və doymayan buxarın xassələri eyniləşir. Rütubət də 100% olur. Sıxlıqları da eyniləşir. 5-ci sual. Uyğunluğu məyənidir. Şəkildə silindrdə porshen altında olan buxarın izotermik sıxılması zamanı halının dəyişməsi təsvir edilmişdir. Deməli, AB doymayan, BC qoyan, CD maye halıdır. Artıq tamamilə mayeləşir. Deməli, AB hissəsində doymayan buxara uyğundur. A uyğundur. Və buxarın kütləsi sabittir. C də bura aittir. Çünki doymayan aldı hamısı buxardır və kütlə dəyişmir. BC hissəsi artıq doyan buxara aiddir. B variantı. Və burada buxarın sıxlığı sabittir. D də aittir bura. CD hissəsi tamamilə mayəyə çevilib, yəni E variantıdır. 1-ə getdi AC, 2-yə BD, 3k variantı. Bu AB hissəsi sırf izotermik, deməli prosesə uyğundur və doymayan buxardır ideal qaz qanunlarına tabe edir. PV-dən tərs asılıdır. BC hissəsi təzyiqin sabit olduğu artıq izo Bu da izotermik prosesdir. Burada T bərabərdir, qonucaq, şərtdə 10° verib bunu. Bu da izobar prosesdir, çünki izobar daha doğrusu izotermik prosesdir, çünki izotermikdə doyan buxarın təzyiqi sabittir. Həcm artsa da azalsa da dəyişməz. CD hissəsində isə tamamilə mayəyə çevrilir. 6. Deməli, hermetik bağlı qabda olan su buxarının izoxor soyuması zaman halının dəyişməsi təsvir edilmişdir. AB hissəsi doymayan buxara aiddir. Yəni B variantı uyğundur və burada buxarın kütləsi sabittir. Mayenin kütləsi 0-a bərabərdir. D variantı. Çünki doymayan halda artıq maye deyə bir şey yoxdur. Tamamilə buxar halındadır. BC hissəsi doyan buxara aətdir. Və temperatur azaldıqca buxarın kütləsi azalır. Mayenin kütləsi isə artır. B nöqtəsi şəh şey nöqtəsidir. Yəni doymayan buxarın doyan buxara çevrildiyi nöqtədir. Buna görə də 1-ə getdi BD 2-yə hazır 3-ə isə E variantı. 1-ə BD ona görə yazdık ki, AB doymayandır. Yəni doymayan buxar ideal qaz qanunlarına tabe edir və təzyiq temperaturdan düz asılıdır. İzoxor prosesdir. Hamısı buxar olduğuna görə maye deyə bir şey yoxdur. Belə bilək ki, biz bir qab fikirləşsək, izoxor soyudulur. Bun serstəki qaz var. Bu AB hissəsində proses belədir. Yəni A-dan B-yə bura AB hissəsidir. Yalnız qaz halındadır, maye yoxdur. Artıq BC hissəsində isə həm maye var, həm də doymuş buxar. Bu da BC hissəsidir. Və B-dən C-yə doğru getdikcə mayenin kütləsi artır, buxarın kütləsi isə azalır. Çünki buxar mayeləşir. Və E nöqtəsi, daha doğrusu B nöqtəsi doymamışın doymuşa çevrildiyi temperaturdur. Yəni şey nöqtəsinə aiddir. İndi isə digər Altısı ola baxacağın. 1-ci sual. Eyni materialdan hazırlanmış nümunələrin mütləq uzanmaları arasında hansı münasibət doğrudur? Mütləq uzanmanın düsturu yəhsək delta L bərabərdir F bölünsün K-dır və K-nın düsturu S bölünsün L0-dır. 1-ci K1 bərabərdir S bölək L0, K2 bərabərdir 3S bölək 2L0. Yəni K2 bərabərdir 1.5 K1. Ə ikincinin sərtliyi birincidən 1.5 dəfə çoxdursa, deməli uzanması 1.5 dəfə az olacaq. Ona görə delta L1 = 1.5 delta L2. -yə. Çünki burdan görürük ki, delta L K-dan, yəni sərtlikdən tərs asılıdır. Ümumiyyətcə bu tip suallar qabla çox düşür. Əsasən sərtliyin BC/0 düsturuna aid olan suallar. Və burada da biz nəyə diqqət elədik? sərtliyi çox olan uzanması az oldu. Yəni ikinci yayın sərtliyi çox olduğuna görə, çünki kənardan bir də yazsam, əgər k1-i tapsaq, k1, tapsa, k1 bərabərdir S/L0-dur, amma k2-ni tapanda 3S/2L0-dur. Yəni 1.5 S/L0. <coughs> İkincininin sərtliyi birinciyindən 1.5 dəfə çox olduğu üçün uzanması 1.5 dəfə az oldu. 3-cü su. Diametrləri eyni olan alüminium məftərlərdən yüklər asılmışdır. Bir məftəlinin nisbət uzanması 0.3 olarsa, ikinci məftəlinin nisbət uzanmasını hesablayın. Başlanğıc uzunluqlar arasında münasibət də verilmişdir. Başlanğıc uzunluğun heç bir önəmi yoxdur. Nisbət uzanma kütlə ilə düz mütənasibdir. Bu düstur əslində epsilon düsturundan alınır. Çünki F-in düsturlarından biri F bərabərdir sigma vurulsun S-dir. Bunun digər düsturu da Deməli sigma bərabərdir epsilon y olduğuna görə bunu da yazırıq epsilon y s və nisbi zamanı tapanda epsilon bərabərdir f bölünsün s-y. Yəni başlanğıc uzunluqdan asılı deyil. F-dən və s-dən asılıdır. F-in də yerinə mj qoysaq mj bölünsün s-i. Kütləsi çox olanın uzanması da çox olar. Əgər m olanda 0.2-dirsə Keçəyə məlanda olacaq nisbi zəman məsarəc 0.104. Yəni A variantı. Burda əsas məsələ odur ki, nisbi zəman deməli başlanğıc uzunluqdan asılı deyil. Aslan üçün kütləsindən və yəni dolayısıyla qüvvədən və kütlədən, bir də sahədən asılıdır. Diametr eyni olduğuna görə sahələrə baxmadıq. 3-cü sual. Tutlasa 0.5 kq olan alüminiumun temperaturunun aldığı istili miqdarının əslı qrafikə verilmişdir. Xüsusi ərimə istiliyin hesablayın. Xüsusi ərimə istiliyi L-ə bərabərdir Q/m-dir. Öncə əriməsi üçün sərf olunan istiliyi tapırıq. Bunu tapmaq üçün bu düz hissəni tapacağıq. Yəni Q ərimə bərabərdir 480 - 290-a. 480-dən də 290 çıxanda cavab qalır 190. 190 kilocalor, çünki burada kilocalorla verilib. Fəaliyyətə diqqət eləsiniz. Sonra düsturda yerinə yazsaq 190 bölünsün 0.5. 190-ı da 0.5-ə böləndə cavab olur 380 kilocalor bölünsün kiloqram. D variantı. Öncə qrafikə əsasən sırf ərimə üçün sərf olunan istiliyi tapdıq. Əriyərkən temperatur sabit olduğuna görə yalnız bu düz hissəyə baxdıq. Yəni 480-290. Sonra isə lampdanın düsturundan istifadə elədik. 4-cü sual. Aşağı ifadələr doğrudur. Metallik, atomiyov, molekulyar, kristal qəfəslər mövcuddur. Bu doğrudur. Yalnız atom kristal qəfəsi mövcuddur. Yanlışdır. Monokristal disimlər anizotropdur. Mətcə bu doğrudur. Monokristallar anizotropdur, yəni istiqamət dəyişəndə xassəsi dəyişir. Xassələr istiqamətdən asılıdır. İzotropdur yanlışdır, bu amorflara aiddir. Monokristal cisimlərin müəyyən ərimə temperaturu var, doğrudur. Monokristal cisimlər müəyyən temperaturda əriyir, bu yanlışdır. Cavab 1, 3 və 5. Mətcə kristallar onun da iki yerə bölünür: monokristallar və polikristallar. 5-cü su. Uyğunluğu müəyyənlədin. Su bu sistemin temperatur-zaman qrafiki göstərilmişdir. AB hissəsində su soyudulur. Deməli yalnız su mövcuddur. B bura aittir və suyun temperatur azalır. Burada kütlədə dəyişiklik yoxdur. Gəldik BC hissəsinə. BC hissəsində su və buz mövcuddur. İkisi də var. Yəni C aiddir bura. Çünki donma hissəsidir artıq o və suyun kütləsi azalır. B-dən C-yə doğru getdikcə artıq bərkimə proses gedir, bərkimə, yəni kristallaşma gedir. Ondur ki, suyun kütləsi azalır. Gəldik CD hissəsinə. CD-də yalnız buz mövcuddur, çünki burdan sonra tam donub, yalnız buz mövcuddur və buzun kütləsi sabittir. Y variantı 1-ə B, 2-yə A və E, hə, üzr istəyirəm. 1-ə b, 2-yə c və d, 3-ə isə a və e variantları aiddir. 6-cı sual. Porsenin altında su və onun doyan buxarı var. Doyan buxar halının dəyişmə diaqramına əsasən uyğunluğunu müəyyən edin. Burada artan buxarın həcmi, buxarın kütləsidir. Buxarın kütləsi artır və və 1-ə yalnız b gedir. Həcm artdığına görə buxarın kütləsi artır. 2-ci azalan burada suyun kütləsidir, yəni A variantıdır, çünki buxar artarsa su azalır və suyun həcmi də azalır. E variantı. Dəyişməz buxar molekullarının konsentrasiyası və buxarın təzyiqi. D variantı. 1-ə B, 2-yə ikiyə... Deməli birə B, C və A və E 3-ə C, D və D variantları uyğundur. Burada əsas önəmli olan odur ki, bu prosesə baxsaq, doyan buxar olduğuna görə təzyiq sabitdirsə, deməli temperatur sabittir və doymuş buxar üçün temperatur sabitdirsə, deməli sıxlıq və konsentrasiya da sabittir. Buna görə də buxar molekullarının konsentrasiyası dəyişmədi, sabit qaldı. Təzyiqin də sabit qaldığı qrafikdən görünür. Həcm artdığına görə buxarın kütləsi artdı. Ona görə 1-ə yazdıq yalnız B-ni, amma suyun kütləsi və suyun həcmi isə azaldı. Yəni 2-yə də getdi A və E variantları. Beləcə 12 sualı yekunlaşdırdım. Bu suallar buxar mədəcəlmə, buxarın konsentrasiyası, səthi gəlmə qüvvəsi və baş kısmının mexaniki xassələrinə aid idi. Növbəti videoda bu iki bölmənin ümümləşməsinə aid 10 sual, yəni situasiya daxil olan 10 sualı sizinlə paylaşacağam. Sağ olun, növbəti videoda görüşənə qədər.